Vətənin Naxçıvan sayılan bu meyvəni burada demək olar ki, ta qədimlərdən becərlər. Hətta deyirlər ki, tarixi 7-ci əsrə qədər gedib çıxır. Adına göycə deyirlər, mənası isə göyümtül yaşıl, yeni təzə mənalarını ifadə edir. Naxçıvanın ən sevilən meyvələrindən biridir göycə. Mütəxəssislər deyir ki, bu meyvə alçanın müxtəlif növləri üzərində seleksiya aparmaqla əldə olunub. İndi isə göycə bağı adətən calaq yolu ilə salınır. Yəni, alça ağacları əkilir, sonra göycə budaqlarından calaq vurulur. Ağac ikinci yaxud üçüncü il bar verir. Bəzən göycə ilə alça səhv salınır, ancaq bildirmək istəyirəm ki, alça göycə nisbətdə daha gec yetişir. Eyni zamanda alça yetişdikdə qırmızı rəngdə olur, ancaq göycə yetişdiyi halda belə öz göy rəngini itirmir. Şirinliyi və sululuğu da göycəni alçadan fərqləndirən əsas cəhətlərindəndir. Göycə ağacını gərək qüvvətli və yumşaq torpaqda əkəsən. Çox çınqıllı və daşlı, eləcə də bərk və gilli torpağı sevmir. Bu baxımdan Naxçıvanın torpaq və iqlim şəraiti göycə üçün çox uyğundur. Xüsusən də Araz Suanbar vadisi. Burada yetişdirilən göycə dadı və keyfiyyəti ilə seçilir. Naxçıvan göycəsi Naxçıvan şəraitində heç bir əlavə qulluğa ehtiyac yoxdur. Sadəcə vaxtlı-vaxtında suyunun verilməsi, eləcə də orqanik gübrəsinin verilməsi Naxçıvanda bu məhsulun daha dadlı və daha keyfiyyətli istehsal olunmasını gətirib çıxardır. Bəli, göycə ağacının suya xüsusi tələbatı var. Meyvələr yetişənə qədər 5-6 dəfə suvarılmalıdır. Əks halda keyfiyyətsiz olacaq. Həm də reallıq belədir ki, hər bir ağac kimi göycə də diqqət istəyir. Şəhər rayon sakini Yaqub Həsənovun 50 illik bağçılıq təcrübəsi də bunu göstərir. Özümə nətər baxıramsa, nəvələrimi, uşaqlarımı, ona da elə baxır. Hər gecə bağı 2 dəfə, 3 dəfə fırlanıram. Bütün ağacın yanından keçəndə o ağaclar hansının hansı dərdi var elə bir maddəyə. Səhər duran kimi ancaq o ağacın qulluğunda durur. Qulluğunda durmasa o da sənin qulluğunda durmaz. Qarşılıqlıdır. Amma bu ilki əziyyətin bir hissəsi zay olub. Yetişmə ərəfəsində meyvəni dolu vurub. Ona görə də göycə ötən illərdəki qədər deyil. Hamısını doldurdu. Kərəmlə 15 sandım yerdə dolu yağdı. Bunun əvəzində görsəm vırıqdı, zədəli, bu şey inşaf yoxdur. Göycə may ayının ortasında yeyilməyə başlayır. İlk vaxtlar turş olsa da getdikcə şirinləşir. Şirin göycədən mürəbbə, kompot və lavaşa hazırlanır. Hətta qurutmaq da mümkündür. Amma yeyilməli göycə elə turş göycədir, adı üstündə. Göycə indən belə əsli yeməli vaxtdır, sulanmalı vaxtdır. Göycən ki, gəndi ağzı qıraqlarından onun suyu tökülmədi, özün ləzzət almadı. İlham Vəliyev, Ağalı Rəhimov, Röya Qarabağlı, Az TV Xəbər.